Deməli, fərqli bir məsələyə toxunaq və müzakirə aparaq. Prezidentin bugün imzaladığı inzibati xətalar məcəlləsində dəyişiklik edilməsi haqqında qanunda bir məsələ öz əksini tapıb. Deməli, Azərbaycanda otellərin turizm haqqında qanuna uyğun olaraq ulduz kateqoriyası müəyyənləşdirilmədən fəaliyyət göstərməsinə görə 2000 manatdan 5000 manata qədər cərimə tətbiq olunacaq. Artıq yəqin ki, bununla bağlı turizm obyektləri tam şəkildə məlumatlandırılıblar. İndi maraqlısı bundan ibarətdir ki, bu yeni qərar turizm sektoruna, otellərin fəaliyyətinə necə təsir göstərəcək? Ümumilikdə, hər zaman müzakirə etdiyimiz bir istiqamətdə Azərbaycanda otellərin ulduz kateqoriyasına sahib olması məsələsi Azərbaycanda 4 ulduzlu, 5 ulduzlu, yüksək, belə deyək, xidmətlər təqdim edən otellərin sayı kifayət qədər çoxdur. Amma burada, məsələn, daha aşağı kateqoriyalı, daha orta təbəqəyə xidmət edəcək otellərin sayı, aşağı büdcəli otellərin sayında biz kifayət qədər, belə deyək, kifayət qədər onlara rast gələ bilmirik. Xüsusilə regionlarda da bu müəyyən zamanlar problemə çevrilə bilir. İndi görək, bu yeni qərardan sonra nə dəyişəcək və turizm obyektlərinin, otellərin bu yeniliyə münasibəti necə olacaq? Turizm siyasəti və strategiyası şöbəsinin müdürü Məhəmməd Muradov birbaşa bağlantıdadır. Suallarımızı cavablandıracaq. Məhəmməd bəy, salam. Salam. Məhəmməd bəy, belə bir sual verək. Bilirik ki, ulduzların sayı artdıqca keyfiyyət də artır otellərdə. Azərbaycanda mövcud vəziyyət necədir? Yəni, bugünkü günə qədər otel sektorundakı vəziyyəti mən sizdən soruşuram. Ulduzsuz otellər çoxmu fəaliyyət göstərir? Yəni, sayın deyə bilərsinizmi bizə? Ümumilikdə Azərbaycanda yerləşmə vasitələri 600-dən çox saydadır və bunların heç tamısı meymanxana deyil. Təxminən 60-70% ümumi payda meymanxanaların payı vardır və bir çox otellər əslində ulduzsuz fəaliyyət göstərirlər dedikdə sadəcə indiyə qədər bununla bağlı hər hansı bir mexanizm olmadığına görə yəni Dövlət Turizm Agentliyi yaranandan bəri. Ona görə bizim deməyimiz ki, otellər ulduzsuz fəaliyyət göstərirlər, bu bir qədər doğru çıxmaz. Amma Dövlət Turizm Agentliyi yaranandan sonra müəyyən qədər ulduz sertifikatlaşması ilə bağlı işlər görüldü və artıq bir növ mehmanxanalara könüllü şəkildə ulduz almaq üçün imkanlar yaradılmışdır. Amma yeni qanun, turizm haqqında qanun artıq ulduz sertifikatı almağı artıq bir seçim yox, tələb kimi qoyur. Artıq Azərbaycanda mehmanxana fəaliyyəti göstərmək istəyən hər bir obyekt, mehmanxana mehmanxana adlı yerləşmə vasitəsi ulduz sertifikasiyasından keçməlidir. Ən azı bir ulduz sertifikatına, bir ulduz kateqoriyalı ulduz sertifikatına malik olmalıdır. Əgər mehmanxana yeni yaranırsa, bu işlər 6 ay tamamlanmalıdır. Amma əgər yenə də qanunun 6 ay bu sertifikatını mehmanxana. Məhəmməd bəy, həmin otel hansı keyfiyyət göstəricilərinə sahib olmalıdır ki, heç olmasa bir ulduzu əldə edə bilsin? Sertifikasiya mərhələsində ondan nə tələb olunur? Adətən bütün bu ulduz bir növ sertifikasiyası beynəlxalq ulduz təsdifatı ilə bağlı beynəlxalq standartlarla uyğunlaşmışdır. Azərbaycanın mövcud bir növ standartlaşma haqqında qanun vericiliyi. Bir ulduzlu mehmanxanalar əsasən yəni minimal tələblər var ki, mehmanxanaya aid həmin minimal tələblərə malik olmalıdır. Bunlar əsasən 11 otağa malik olmaq, reception xidməti vermək və eyni zamanda bu otaqlara xidmətlərin təşkil edilməsi və s. bu tipli minimal nəzərdə tutulur. Məhəmməd bəy, deməli bir vacib məsələ də var, hansı ki bunu bilmək istəyirik. Bu ulduzun təyin edilməsində bu otel
məsəl üçün 3 ulduzlu ola bilər və ya 4 ulduzlu ola bilər. Bunun qərarını hansı qurum verir, necə verir və bu hansı formada həyata keçirilir? Elektron formada mı, yoxsa yerində otelə baxış keçirməklə mi? Ümumiyyətlə, ulduz sertifikasiyası ilə bağlı məsələlər qanunda da tənzimlənib. Ulduz uyğunluğu qiymətləndirən qurum tərəfindən müəyyən edilir. Uyğunluğu qiymətləndirən qurumlar da akreditasiya orqanı tərəfindən müəyyən edilir və həmin uyğunluğu qiymətləndirən qurum bir növ ulduz meyarları əsasında həmin işi aparacaqlar. Qanun Dövlət Turizm Agentliyinə səlahiyyət verir ki, həm ulduzla bağlı minimal meyarları müəyyən etsin, həmin bu minimal meyarlar əsasında, hazır müəyyən ediləcək standart əsasında uyğunluğu qiymətləndirən qurum belə deyək, birbaşa yerində audit həyata keçirməklə mehmanxananın ulduz kateqoriyasını müəyyən etmiş olacaqdır. Sizcə, niyə Azərbaycanda otellər 2 ulduz, 3 ulduza çox da meyilli deyilər? Ya 4-5 ulduzlu otellərə rast gəlirik, ya da ümumiyyətlə onlar heç ulduz kateqoriyasından istifadə etmirlər. Sadəcə insanlara xidmət göstərilir. İndi düzdür, qayda dəyişib, artıq heç olmasa bir ulduz da olsa otellər buna sahib olmalıdırlar. Amma ümumilikdə Azərbaycanla bağlı mövcud vəziyyət bizi maraqlandırır, bəzi vaxtlar narahat deyilir. Niyə meyilli deyirlər? Mən düşünürəm ki, bununla bağlı tələb və təklif müəyyən qədər öz sözünü deyə bilər. Ola bilsin ki, Azərbaycan turistləri daha yaxşı keyfiyyətdə mehmanxanalarda qalmağa üstünlük verdiklərinə görə, ona görə də düşünürəm ki, bu bazarın bu tərəfinə uyğun olaraq da bu tipli yerləşmə vasitələri yaranmağa başlayıb. Amma bir çox turizm destinasiyası inkişaf edən ölkələrdə də müşahidə olunur ki, ilk öncə 4-5 ulduzlu otellər daha çox üstünlük təşkil edir, amma daha sonra 2-3 ulduzlu otellər artmağa başlayır. Və düşünürəm ki, Azərbaycanda da gələcəkdə bu tendensiya güclənəcəkdir. Turizm məcəlləsinə edilən son dəyişiklikdən sonra bunun, yəni otelin ulduzlu olub-olmamasını müəyyənləşdirmək üçün monitoringi hansı qurum aparacaq və bu nə vaxtdan etibarən start götürəcək? Yəni, bütün bu mehmanxanaların ulduz sertifikasiyasına malik olub-olmamağı ilə bağlı monitorinqlər bir növ Dövlət Turizm Agentliyi tərəfindən aparılacaq. Amma Dövlət Turizm Agentliyinin rolu daha çox turizm sənayesi subyektlərinin, yəni birbaşa mehmanxanaları ulduz sertifikasiya sisteminə bir növ dəvət etmək, yönləndirməkdir. İlk öncə bu, təbii ki, maarifləndirmə tədbirləri çərçivəsində baş tutacaq. Yəni, agentlik turizm sənayesi ilə sıx şəkildə işləyəcək ki, ölkədə fəaliyyət göstərilən mehmanxanalar ulduz sertifikasiyasından keçsinlər. Məhəmməd bəy, biz sizə təşəkkür edirik. Son təfərrüatları diqqətimizə çatdırdınız. Tamaşaçıların da diqqətinə çatdıraq ki, Turizm Siyasəti və Strategiyası Şöbəsinin müdürü Məhəmməd Muradov birbaşa canlı bağlantıdaydı və artıq yeni qərarla otellər ulduz kateqoriyasına sahib olmalıdırlar. 1, 2, 3, 4, 5, amma mütləq şəkildə hansısa kateqoriyada yer almalıdırlar. Əksər halda onlar cərimələnəcəklər. 2000 manatdan 5000 manata dək cərimə tətbiq oluna bilər həmin otellərə. Bir çox insan sevindi. Niyə görə? Mənzil inşaatı dövlət agentliyi.